Deyirlər, xeyir ilə şər qardaşdır. Məsələn, dünyanın bir hissəsində müharibələr, bir hissəsində təbii fəlakətlər getdiyi bir vaxtda pravoslav xristianları da öz bayramlarını keçirməyə imkan tapıblar, macal tapıblar və dünyanın hər yerində olduğu kimi fərqi yoxdur. Hansı məkanda olur olsun, müharibə gedir və yaxud da təbii fəlakət var. Onlar İsa Məsihin doğum gününü çalışırlar ki, çox möhtəşəm bir formada keçirsinlər. Elə Azərbaycanda yaşayan pravoslav xristianları da bu qaydalara, bu ənənəyə əməl ediblər. Əməkdaşımız Sərxan Kemalının reportajını izləyək. Milad bütün xristianların ən əziz və müqəddəs bayramı hesab olunur və hər il qeyd edilir. Katoliklərdə bu tarix əsasən dekabrın 25-də keçirilsə də, pravoslavlarda yanvarın 7-sinə təsadüf edir. Dünya pravoslavları kimi Azərbaycanda yaşayan pravoslavlarda bu gecə miladı, İsa Məsihin doğum gününü bayram kimi qarşılayıb. Bayram günlərində kilsə ayinləri, hədiyələr paylamaq, ailələrlə görüşlər ənənə şəkli daşıyır. Milad gecəsi Bakı kilsələrində də bu cür təşkil edilib. Olduğumuz bu məkanda Pravoslav kilsələrindən biridir və bir çox insanlar bura İsa Peyğəmbərin mövludunu qeyd etməklə bərabər öz arzu diləklərində uca yaradana çatdırmaq üçün toplaşmışdı. Мы получили поздравление с этим праздником и от господина президента. Biz bugün cənab prezidentdən də, Ümumqafqazın şeyxindən də təbrik almışıq. İnsanlar hörmətlə, anlayışla yanaşır. Başa düşürlər ki, bu xristianların böyük bayramlarından biridir və bizi təbrik etməyə gəlirlər. Bu isə Azərbaycan xalqının tolerant ruhunun bariz göstəricisidir. Duhu tolerantnosti, который свойственен азербайджанскому народу. Rus Pravoslav Kilsəsi Bakı və Xəzəryanın yeparxiyasının başçısı Yepiskop Aleksandrın rəhbərliyi altında kilsə ayinləri digər din xadimlərinin və xristianların müşayiəti ilə keçirilib. Dini mahnılar, dualar oxunub, şamlar yandırılıb. İbadət evinə toplaşanların hər birinin Tanrı qarşısında demək olar ki, oxşar istəkləri var idi. Светлый праздник очень. Хочется улыбаться. Çox parlaq bayramdır. İnsan gülümsəmək, şad olmaq istəyir. Hər kəsə, yer üzündə bütün insanlara sülh, mehribanlıq arzu edirik. Müharibələr dayansın. İsa peyğəmbər doğulub. İsa Я думаю, что каждый человек имеющий Düşünürəm ki, bu bayram haqqında anlayışı olan hər kəs Allah'a dua etməlidir və ona yaxın olmağa çalışmalıdır. Əsas istəklər sağlamlıqla, övladların, valideynlərinin, ailələrin xoşbəxt olması ilə bağlıdır. Milad bayramı həm də bolluq, sülh və barış bayramı sayılır. Xristianlar bu günü gecə ilə yanaşı, gündüz də təntənəli şəkildə bayram edir.